Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Bu gün sizə əla bir 4 otaqlı, kupçalı mənzil çəkib təqdim edirəm. Çəkişə başladığı mənzilimizin qonaq otağından. İri bir qonaq otağıdır. Videolarımızı izləyərkən videolarımızı bəyənməyi və kanala abunə olmağı unutmayın ki, satışa çıxan belə gözəl evlərlə ilk tanış olan siz olasınız. Xırdalan şəhərin tam prospektində yerləşir. Heydər Əliyev prospektində Xırdalanın girişində. Qonaq otağını göstərdim sizə. İri bir holdur. Bax, holun göstərim nə buyda holdur. 16 mərtəbəli tam yaşayışlı binanın 3-cü mərtəbəsində ümumi sahəsi 135 kvadratdır. Mənzilimizin giriş qapısıdır. Burada gördüyünüz interneti var. Burada şkaf yığılıb. Holda divan. Bax, belə bir gözəl mənzildir. Mənzil tam əşyalı satılır. Bir dənə soyuducu ilə paltaryan götürülmək şərti ilədir. Burada yenə də iri bir otaqdır, yataq otağı. Yataq otağından eyvana çıxış. Hazır kupçalıdır. Düz prospektdə Xırdalan şəhərin girişində. Bu da ki üçüncü otaq və dördüncü otağımız. İndi isə keçək mənzilimizin mətbəxinə. Bu da iri bir mətbəx. Mətbəxdən də eyvana çıxış. Hazır mətbəx mebeli yığılır və qeyd etdiyim kimi paltaryanla bax bu soyuducu çıxacaq. Bina tam yaşayışlı, 24 saat mühafizə olunur. 2 lifti var. Qaz, su, işıq daimidir. Bu da ki hamamla ayaq yolsudur. Hazır kupçalı 135 kvadrat. Qiymət 185 min manat.